Abalar, nereler şerefine qeyd edir. Salam verenleri salamı al. Oğlan, gözümün üstüne kaşım düşmesin. Yaxın dostlarına söz demek olar. Adamın özgü işi düşmesin. Yaşasan Muhammed'in nurunda. Dava gele çöreğin de tuzun da. Ağ sakal, yoldaş axtaranda ömür yolunda. Bari kısımatına aşı düşmesin. Hamıya zəfərlər çalına bilər. Qüdrətli qalalar alına bilər. Şah da öz taxtından salına bilər. Kişilik taxtından kişi düşməsin. Babaların şərəfinə qeyd edək, nənələrin şərəfinə qeyd edək. Bu gözəl məclisin yarı yarışı olan babalar, nənələr var, elə saqqalları. Babalarından elə İlyas babası getdi. Allah canlı can sağlı versin. Babalarından Məhəmməd babasının, Elşad babasının, Ayvaz babasının, Orcalı babasının, o cümleden dünyasını değişen babalar var. Həsrət baba, İslam baba. Allah rahmet eylesin, yeri cennet məkan olsun. Eləmən bəyimizin nene babalarını da gözler aydın olsun. Eğer məclisdə babalar varsa, neneler varsa uzun ömür canlı. Dünyasını değişen babalar, neneler varsa Allah rahmet eylesin. Dünya kəlbini gedimli dünyadır. Nenelerinden Gülzar nenesinin artık İlyas babası meydanda. Ayvaz baba yakın gel, yakın gel görək. Narın babasının nenesinin özür istirəm. Gülpərinin, Əbri nenesinin, Yaxşı nenesinin, Xatın nenesinin, Şəfiqə nenenin və dünyasını dəyişən Sultan nenesi. Bəyimizin nənələrindən, babalarından mən xahiş edirəm, məclisdə əyləşənlər varsa yaxın gəlsinlər. Təbrik eləmək üçün, xeyir dua vermək üçün babaların nənələri xeyir duasını işləsin. Gözü qaydın olsun, Allah mübarək eləsin. Buyur. Təbrik eləm, təbrik eləm. Qoy birindən əlində Allah hər kimin qoyunu mübarək eləsin. Allah xoşbəxtli varsa da hər ikisinə qismət eləsin. Yarabbimden istemişim. Oğlunu, uşağını, nəvəni, nəticəni, kökücəni, yadicəni olsun ben. Dünyanın xoşbəxtini qoy hər iki dəngi olsun. Qoy bütün bizim Azərbaycan millətinə de belə qoy şan qismət eləsin. Yarabbimden istemişim. Amin. Allah hər iki dəngi xoşbəxt eləsin. Bütün ömrü sağlam canlı olsunlar, böyüklerine saygı duyanlar olsunlar, oğullu kızlı olsunlar. Ara hayatta can sağlığı, uzun ömür arz ediyorum. Böyle oğullu kızlı olsunlar, nevene şey olsunlar, hoşbaht olsunlar. Benim gözümde namazın haradasa bir 35-40 yaşı var, onu bir baba kim demek büyük günah. Gözəl bir zaman oğlanım. Nənələrini işləyək, nənələrini işləyək. Yarayanlar olsun, oğullu kızlı olsun, xoşbəxt olsunlar, qaynanacağın atasının gözünə baxan. Allah mübarək eləsin, yarayanlar olsunlar. Başı dövlətdə, əyəni sağlı gəlinlərdən olsun. Allah ikisini xoşbəxt eləsin, ikisi bütün sözünə baxandan olsun, ikisi bütün başa düşəndən olsun. Allah ay var oğul, ay neneler, ay babalar, Allah sizler var eylesin. Allah sizleri, elleri, ailelerin hemşe kölgeniz kalın olsun. Gözler bir musiller gelsin, babaların, nenelerin şerefler. Atan seni bilmedi. Oh,
etsin, hörmətli və dəyərli babalar, nənələr, dəyərli qohumlar, əzizlər. Həmişə oynayan günlərimiz olsun, ay baba. Doğrudan da Ayvaz əmi. Ağsaqqallar, ağbirşəklər, həm illər, həm ailələrin urvatıdır. Çürk gəlin gətirmək, qız köçürmək, kirvəli eləmək, dostluq eləmək, hamısını bax o babalardan, nənələrdən görə-görə gəlmiş. Allah sizlər var eləsin, canınızlar olsun. Növbəti sağlıqlar illərlə, aylarla, ay kəmram. Zəhmət olursa qalxardınız hər kimi də. Nazını çəkə-çəkə, böyüdə-böyüdə və bu gündə elinlə, babasınla, oğul qız toyunu görən ataların, anaların şərəfinə qeyd eləyək. İslam qardaşım, gözü qaydın olsun, Allah mübarək eləsin. Bəy atası. Ay qaqa, gözü qaydın olsun qardaşım, Allah mübarək eləsin. Xayş olunur, yaxın gələsiniz. Bacımlərdən elə bəyimizin də, gəllimizin də analar. Səlimnaz bacım, Hicran bacım. Gələcək illərin birində bugün ata-ana kimi dəvət elədiyim İslamı, Qaqarı, gələcək illərin birində İslam babası, Qaqar babası, bax belə deyək müraciət edəydi, mən xahiş edirəm. Hər iki atalar, analar yaxın gəlsin. Ömrüm çoxdur yaşından, qışın kəmdir yazından, Kamran bəy. Bizə beşik başından analar qurban olur, atalar qurban kəsir. Gözləri dola dola, yanağı sola sola, Allah balası gələn yola, analar qurban olur, atalar qurban kəsir. Vay bütün ataların, anaların illərlə əziyyət də, zəhmət də, çəksələr, bax belə balıqların hər zaman barını dərsinlər, evlat toy görsünlər. Aslam, haradasın, yaxın gələsən. Allah mübarək eləsin. Biraz siz belə mehrimana eləşin, başım o yüzdə keç. Və operatorumuz, fotoqraf. Ataların, anaların göyüşə bir xatirə şəkildi, şəkdir. Təbrik eləmək üçün gələn qonaqlarına, qohumlarına, kirvələrinə, dostlarına bir xoş gəldik eləmək üçün ataları, anaları işləyik, buyur. Xoş gəlirsiniz. Allah bu xeyr işə mübarək olsun deyirəm. Sağlam əyət olsunlar, göylərdə inşallah eləyək. Bir daha mübarək. Xoş gəlirsiniz, olsun, oğullu qızdı, qaynənəsin, qaynatası sözünə baxanlar olsun. Yar yandan olsun. Amin ya. Valla ben sizlerin yeri uzam almışlar. Koy bütün ataların. Arsı kazak sağlam. Ben şalan ellerim var olsun. Valla. Çünkü hamımız. Bak bu dört nefer sevinçine şerik olmağa gelmişiz. El şalan ellerim var olsun. Ve bakıram ki bazımızın elinde güzel bir hediye var. Payınız çok olsun. Cimriz dolu olsun. Ne güzel. Ne güzel, Allah'ın barak eylesin. Qudalarınız daim olsun qardaşım. Gözəl bir musiqlər gəlir. Bütün qohumları, qudaları, əzizləri, qardaşları bax, valideynlərlə birlikə gözlərdə rəqs edin. Musiqlər gəlsin. Əzizinəm yar yanda. Yar da yarından, yar yanda. Qaynanalar xoşbəxt ola, gəlindən yar yanda. Gəlindən yar yanda. Bəli, gözəl musiqlər gəlsin. Mananın toy günüdür, gözlərin aydın ayana. Evinə gələn gedir, bugün mən oldum qaynana. Mananın toy günüdür. Thank you.
Maşallah. Ay var olun, ay var olun hürmetli atalar, analar, elə də qohumlar, əzizlər, var olun. Allah sizlər var eləsin. Bəli mərməzlərim, növbəti sağlıqlarımızı qeyd edək. O cümlədən elə bəyimizin də qardaş bacıların şərəfinə qeyd edək. Gülcan xanımın qardaşlarından Orxanın, Samirin, Mətləbin, Nurlanın və ikinci Orxanın. Burada iki dənə Orxan qardaşlar var, Allah saxlasın. Bacılarından Günel Basu həyat yoldaşı Vüqarla, o cümlədən Gülavatın bacısının, Arzu bacısının, Nurane bacısının, var olun, hörmətli qardaş bacılar. Sözsüz ki, əmi, dayı, xala, mama evlatları, hər birisi qardaş bacıdırlar. Elə mən, bəyimizin qardaş bacılarının da gözlər aydın olsun. Deyirəm, ay nazim, subay qardaş bacılara, bax, belə gözəl günlə Allah qismat eləsin. Evlilərdəki öz ailələrinlə, öz evlatlarınla xoşbəxt olsun. İndi mən xahiş eləyərdim bütün qardaş bacılar. Yaxına buyursunlar, gözəl təbrik eləsinlər. Və bu gözəl toyumuzu gözəl rəqslərinlə daha da gözəl işləsinlər. Oha, buyur, oha. Allah xoşuna gələsin, oğulu çox olsun. Allah xoşbaxt eləsin. Canan burada olmalı, mən səhv eləmirəmsə. O cümlədən bahsiz köylü burada olmalıdır. Yaxın gəlsinlər, görək. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, xoşa qarşısından. Sonsuz hörmət güldürlərində bütünəz tükənməz sevgi arzudur. Üzləri daim aydınsın. Allah xoşbəxt eləsin. Xoşbəxt olsun. Ay var oğlum, ay var oğlum, gözəl bir musullər gəlsin. Təgörmə qaç, bir şey dəqiqə, bir şey dəqiq musul. Allah səni saxlasın, bir yaxın gəl görəşin. Kənan məllim, təgörə ya Kənan, təgörə. Arası, özgə evadlı toyların yaraşırsan, yeri göyünə aldırsan, yaxın gəl görək, yaxın gəl görək. Bəyimizin qardaşı, əzzi, ürəyi. Öncəliklə Nurlan müəllimlə təbrik etdik. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Burada şəxsən olsun. Xoşbəxt olsunlar. Həmcə oğlu, uşaqlı bir-birini başa çıxırsın. Valla toy boğum qardaş şənləndirməlidir. Bir boğanı da çəkin, bir boğanı da çəkin, dur. Gözəl bir müziklər gəlsin qardaş bacının şərəfinə. Seven.
gözəl bir yalda hazır olun. Sənətkarlar, usta. Yüreğim soluyorum benim gözlerim.
bir mahnı gətirir. Bir qardaş mahnısı xahiş eləmişdilər cavanlar. Olar, olar. Bir qardaş mahnısı yazırıq çoxdur cavanlarımızdan, subaylarımızdan. Allah barək eləsin. Sənsən, başım altıncı qardaş, sənsən, gözümün nuru qardaş, sənsən, qəlbimi oldu qardaş, qardaş, gözümün nuru
gəlimiz rəqsi təhrə salırlar. Ev sürgümüz oğlan evində o rəqsi nümayiş etdirəcək. Deməli, mənim əzlərim, Gülcan xanımın əmlər babalar qədər əzli olan dayılar var, xanalar var. Dayılarından Yaşar dayısının göz qaydınızla yaşar. Loğman dayısının gözümüz aygın olsun. Mübarif dayısının, Eldarın var olasın. Elə də xanalarından Əcəmnaz xanasının, Qızqayıb xanasının, Larisənin, Mehribanın, Gülümüzərin arzunu Güldərə. O cümlədən elə xanalarından Təhmə xanasının, Güldənə xanasının gözümüz aydın olsun. Hörmətli dayılar, hörmətli xanalar. Necə ki, həmlər, babalar gözəl təbrik edirlər, gözəl rəqs edirlər, elə də dayıların xanaların haqqıdır. İki dəqiqə. Və son, dayılardan, xanalardan sonra bir tənə gözəl bir bağlı xayiş edə bilər məclisdən. İnşallah, buyur. Yaşar qardaşımız, gözəl toya görə Azərbaycandan əzəz səhətləri. Gözlər aydın olsun, salam verin qardaşımızı da. Allah xoş
Yeah.
gözəldir, maşallah. Ay var olun, var olun, hörmətli dayılar, hörmətli xalalar, deməli tuhaqlı məndir. Ardıcıq müziklərdən sonra gözəl bir, hə, ana baxısı daha da gözəl. Eşk olsun analara, eşk olsun atalara, buyur qalışın. Anam anam anam, sana kurban, anam anam anam.
atalarımıza, analarımıza. Allah başımızın üstündən əsi eləməsin onların köylüyünü. Sakaz edən qardaşım, var olun alışların əlləriniz. Qada sağ olun, var olun, var olun. Çox sağ olun. Çox sağ olun sənətkarlar. Sadəcə olaraq cavanları qadasını alıb, çox da şeyin uzadan döyülən, belə bir gözəl kəlam da var, aynan bak. Ata, ana sağ ikən saymayan oğul. Öləndə hörmətin başına dəysin. Cənazə başında qoparı fəryat başın, qiyamətin başına dəysin. Oğlan sənsə atanı sağ vaxtara. Ana qal deyəndə sən demə qara. A qardaş, olar bu dünyadan köçəndən sonra xəzir xəcalətin başına dəysin. Kim ata ananı çox istəsə, el onu afərin deyər o kəsə. Diriyə hörməti keçməyibsə, ölə rəhmətin başına dəysin. Atamı xeyir duasını alam, ananı xeyir duasını alam, cənnətli ilə burada ikən qazan. Reşk olsun atalara, analara. Bir daha toyumuzu Allah bərək edəsək. Var olasın, Allah canınıza sağlık versin. Ailənin yenə də qonaqlar var, əzlər var, qudalar var. Bir neçə il bundan qabaq ilə Günil xanımın gözəl toyunu keçirdi və o büyükü qüda o həyat yoldaşı Vüqarla, qaynənəsi Əsmətlə, bir sözlə qudalarla bu gözəl toyumuzu yaraşıldı. Əsmət ana hardan mən xahiş edirəm yaxın gəlsin, ailənin əzləri qudalarıdır. Vüqar hardan mən xahiş edirəm yaxın, ay var yaxın gəl görək. Göz uzaydın olsun, Allah mübarək eləsin buyur. Ay var olun, deməli Fuad qardaşım anamızın yaşına, başına uyğun güzəl bir musiqi gəlsin. Ay var olun, güzəl bir musiqilər gəlsin.
Hüca xanımın burada sinif yoldaşları var, həm də rəfiqələri var. Elimizi babamızın cavanlarıdır, gənclərdir. Mən xahiş edərdim. Kəndimizin həm rəfiqələri, həm də sinif yoldaşları. Qızdı, oğlan yaxın gəlsin də, canlar sağ olsun. Təbiyyət ətir səsən, bax ilə kəndimizdə toy olanlar. Bəzənərlər qız gəlirlər. Kaba yetər evlənənlər. Saç artar sevilənlər kəndimizdə toy olanlar. Bu hər zaman toylar olsun ocaqlarda. Körpək üzsün ocaqlarda. Aşkı nə istəyir, yaxın yediyorum aşkı. Tort hədiyəsi var. Cimləri dolu olsun. Amin, mən xahiş edirəm, həm də tort gəlsinlər. Onu deyir. Bacılar, yaxın tutun mikrofonu, səsiniz düşmür. Thank you.
yoldaşlarına, qarqınqa qardaşlarını doğmalı, cavanlarla bu doğmalı, oğlanlarla. Thank you.
Çok sağ olun bacılarım, var olun.